Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hoş gördük hər birinizi. Mən Namazova Akademi Tədris Mərkəzində təlimçi müəllimə Tağıyeva Qumru. Bildiyimiz kimi, 16 noyabr 2023-cü il tarixində tərbiyəçi müəllimlərin işə qəbul imtahanının test imtahan mərhələsi başa çatmışdır. Növbəti mərhələdə bizi hansı mərhələmiz gözləyir? Bəli, növbəti mərhələdə bizi müsahibə mərhələsi gözləyir. Müsahibə mərhələsinə biz necə uğur ala bilərik? Nədir müsahibə mərhələsindən uğurla keçmənin sirləri? Hər birinə təbii ki, toxunacağıq. Bundan əlavə qeyd etmək istəyirəm ki, test imtahanı mərhələsində uğur qazanan bütün müəllimləri təbrik edirəm. Ümid edirəm ki, müsahibə mərhələsindən də uğurla keçəsiniz. Bəs müsahibə mərhələsindən uğurla keçmək üçün nələrə diqqət yetirmək lazımdır? Əziz müəllimlər, təbii ki, orada sizin düzgün dialoq qura bilməyinizdir. Qarşınızdakı insana fikrinizi düzgün ötürə bilməyinizdir. Verilən sualları əhatəli şəkildə cavablaya bilməyinizdir. Əgər siz lakonik danışsaz, verilən suallara konkret cavab desəzsəz, bu sizin sual sayının daha da artırılmasına xəbər verəcəkdir. Amma siz verilən suallar ətrafında dolğun danışsanız, inteqrasiya etməyi bacarsanız bugünkü testin tam mərhələsinə də həmçinin elə bizdən bunu tələb edirdi. İntegrasiya etməyi bacarsanız, əhatəli şəkildə cavab versəniz İxtisasınıza aid olan mövzuları da təbii ki, bilisəniz, müsahibənizin bir o qədər də uğurla keçməsinə xəbər verəcəkdir. Müəllimlərimiz sual verir ki, müəlləmə müsahibə hazırlıqlarınız nə zaman başlayacaqdır? Hörmətli müəllimlər, müsahibə hazırlıqlarımız inşallah həftənin 1-ci gündən etibarən başlayacaqdır ki, uğur əld etmək üçün tam şəkildə həm ixtisas mövzularına da toxunaq, həm müsahibə mərhələsində hansı mövzular gərəkdirsə, hər birinə toxunmağımız üçün vaxt itirməməyimiz üçün elə birinci gündən başlayacağıq. Dərslərimizə iştirak etmək üçün 051 580 94 28 nömrəsinə Kursumuzun menecerinə müraciət edərək müsahibə dərslərində, məktəbə qədər müsahibə dərslərində iştirak etməyinizi bildirərək qruplarımızda iştirak edərək bizlərlə uğur əldə edə bilərsiniz. Müəllimlə dərslərimizdə hər bir müəllimlə tək qaydada, tək-tək fərdi qaydada müsahibə götürüləcək. Hər dərs, hər bir mövzunun izahı, hər bir müsahibə mərhələsində təqdim oluna biləcək suallar, sualların izahı və sizə təqdim etdiyim həmin o sualları sizlərdən götürəcəm. Hər dərs bütün müəllimlərlə tək-tək müsahibə götürəcək və bununla da siz gedib müsahibə mərhələsində uğur əld etməməyiniz qeyri-mümkündür. Bu gün biz sizlerle müsahibə mərhələsində hansı ki, keçən ildə təqdim olunan, o cümlədən bu günlə bir çoxlarınızın qarışdığı inklüziv təhsil haqqında danışacağıq. Bəli, inklüziv təhsil həm sizə müsahibə mərhələsindədir, lazım olur, o cümlədən test imtahan mərhələsində də lazım olubdu. Bu günləri bir neçə müdavimlərim elə məs inklüziv təhsildən dedilər ki, müəllimə sual düşmüşdü, şükür Allah'a hər biri yaza bilmişdi. Və ona görə istədim ki, biz sizlər üçün bu gün inklüziv təhsil haqqında danışaq ki, keçən il müəllimlər inklüziv təhsil müsahibə mərhələsində də sual olaraq deyilmişdi. Nadir inklüziv təhsil. İnklüziv təhsil dedikdə nənə zərda tutulur. İnklüziv təhsil sağlamlıq imkanlarından aslı olmayaraq təhsilin bütün uşaqlar üçün əl çatan olmasıdır. Deməli, inklüziv təhsil nədir dedikdə deyirik, inklüziv təhsil sağlamlıq imkanlarından aslı olmayaraq təhsilin bütün uşaqlar üçün əl çatan olmasıdır. Məsələn, bir gözləri zəyif olan bir uşaq var. Biz o uşağı, tutaq ki, əplikasiya fəaliyyətindəik. O uşağa artıq əplikasiyanı yaxından görə bilməsi üçün, məsələn, kömək edəyirsə, gətirib məsələn, qabaqda əyəldirərsə, biz birbaşa inklüzivliyi reallaşdıracağıq. Nə üçün? Çünki biz sağlamlıq imkanlarından məhdud olan uşaq üçün təhsili nədirik? Əl çatan etdik. Məs, ona görə deyirik ki, sağlamlıq imkanlarından aslı olmayaraq təhsilin bütün uşaqlar üçün əlçatan olması necə adlanır? İnklüziv təhsil adlanır. Bu gün sual olubdu. Dedikmi müəllimlər? Sual verdilər ki, bizə inklüziv təhsil nədir? Deyirik ki, sağlamlıq imkanlarından aslı olmayaraq bütün uşaqlar üçün təhsilin əlçatan olmasıdır və daha sonra dayanmayım. Müsahibə mərhələsinə sizə nə lazımdır? Sualları əhatəli şəkildə cavablandırmaq. Keçid edin. Deyin ki, inklüziv təhsilin mərhələləri var. İnklüziv təhsil neçə mərhələdən ibarətdir? İnklüziv təhsil 4 mərhələdən ibarətdir. İnklüziv təhsilin 4 mərhələsi var. Əzizlərim, birinci mərhələdə olacaqdır diskriminasiya mərhələsi. İkinci mərhələdə olacaqdır segriyasiya mərhələsi. 3-cü mərhələdə olacaq. İntegrasiya mərhələsi nəhayət 4-cü mərhələmizdə olacaq. İnklüziviya mərhələsi. Deməli, inklüziv təsirin neçə mərhələsi var? İnklüziv təsirin 4 mərhələsi var. 1-ci mərhələ diskriminasiya, 2-ci mərhələ segriyasiya, 3-cü mərhələ integrasiya, 4-cü mərhələmiz inklüziviya olacaqdır. 1-ci mərhələdə diskriminasiya deyəndə nəyə zərər tutulur? Diskriminasiya dedikdə sağlamlıq imkanları məhdud olan uşaqlar burada müəllimlər ümumiyyətlə təhsildən kənarda qalır. Deməli, əgər sağlamlıq imkanları məhdud olan uşaqlar tamamilə təhsildən kənarı qalarsa, inklüziv təhsilin hansı mərhələsi olacaqdı? 1-ci mərhələsi, yəni diskriminasiya mərhələsi. 2-ci mərhələmiz nədir? 2-ci mərhələmiz Segre qassiya mərhələsidir. Segre qassiya mərhələsində nənəsərdə tutulur. Müəllimlər, sağlamlıq imkanları məhdud olan uşaqlar burada ya xüsusi məktəblərdə oxuyur, ya da evdə təhsirə cəlb olunur. Deməli, birinci mərhələmizdə ümumiyyətlə təhsirdən kənarda qalırdı. İkinci mər mərhələmizdə artıq ya xüsusi məktəblərdə oxuyur, ya da evdə təhsirə cəlb olunur. Bəs üçüncü mərhələmiz necə olacaq? 3-cü mərhələmiz adlanır: inteqrasiya. İntegrasiya nədir bəs? 3-cü mərhələmizdə sağlamlıq imkanları məhdud olan uşaqlar ümumi təhsil məktəblərində tipik uşaqlarla birlikdə, lakin ayrı-ayrı siniflərdə xüsusi proqram əsasında oxuyurlar. Tipik uşaqlar deyəndə, yəni sağlam uşaqlar nəzərdə tutulur, əzizlərim. 3-cü mərhələdə də inteqrasiyada Sağlamlıq imkanları məhdud olan uşaqlar ümumi təhsil məktəblərində sağlam uşaqlarla birlikdə, amma ayrı siniflərdə xüsusi, xüsusi proqram əsasında oxuyur. Deməli bir də deyirəm, inklüziv təhsilin birinci mərhələsi diskriminasiya mərhələsidir. Birinci mərhələsində uşaqlar ümumiyyətlə təhsildən kənarda qaldı. İkinci mərhələsi segriyasiya mərhələsidir. Burda ya xüsusi məktəblərdə oxudu, ya da evdə təhsilə cəlb olundu. 3-cü mərhələsi inteqrasiya mərhələsidir. Burda düzdür, ümumi təhsil məktəblərində məktəblərində hansı uşaqların sağlam uşaqlarla birlikdə, lakin ayrı sinifdə. Sinif ayrı olursa, proqram da fərqli olmalıdı da? Artıq siniflə bir olurdusa, proqram da bir olardı. Elona görə deyirik ki, 3-cü mərhələmisə Yəni integrasiyada sağlamlıq imkanları məhdud olan uşaqlar ümumi təhsil məktəblərində sağlam uşaqlarla birlikdə, amma ayrı siniflərdə xüsusi proqram əsasında oxuyurlar. Aydındırmı müəllimlər? 4-cü mərhələmiz olacaq inkluziya. İnkluziya nədir bəs? İnkluziya da uşaqlar təsirə necə cəlb olunacaq? İnkluziyada sağlamlıq imkanları məhdud olan uşaqlar Ümumi təhsil məktəblərində sağlam uşaqlarla, tipik uşaqlarla eyni sinifdə təhsil alırlar. Deməli, 3-cü mərhələmizdə inteqrasiyada sağlam uşaqlarla eyni məktəbdə idi, amma başqa sinif, ayrı sinif, lakin proqram da burada xüsusi proqram əsasındadır. 4-cü mərhələmizdə, yəni inkluziyada Yenə ümumi təsir məktəblərində sağlam uşaqlarla birlikdə artıq burada eyni sinifdə təhsil aldılar. Deməli, inklüziv təhsilin neçə mərhələsi oldu? Bilirəm ki, bu gün bir çoxunuzun qarşınıza çıxıbdı bu. Ona görə demişdim ki, öyrəniriksə səhdi yanaşmayaq, dərin şəkildə öyrənək. İnklüziv təhsilin dedik ki, 4 mərhələsi oldu. Diskriminasiya segregasiya, in integrasiya və nəhayət inkrusiya. 1-ci mərhələmizdə ümumi təhsildən kənarda qaldı. 2-ci mərhələmizdə sağlamlıq imkanları məhdud olan uşaqlar ya xüsusi məktəblərdə oxudular, ya da evdə təhsirə cəlb olundular. 3-cü mərhələmizdə məktəbə cəlb olundu, yəni ümumi təhsil məktəblərinə cəlb olundular, lakin tipik uşaqlarla Biz qeyd etdik ki, sağlam uşaqlarla birlikdə cərb olundu, lakin ayrı siniflərdə xüsusi proqram əsasında oxudu. 4-cü mərhələmisdə isə yenə sağlamlıq imkanları məhdud olan uşaqlar ümumi təhsil müəssisələrində sağlam uşaqlarla birgə eyni sinifdə təhsil aldılar. 3-cü mərhələdə sağlam uşaqlarla eyni məktəbdə idi, amma başqa sinifdə, başqa proqram əsasında idi. 4-cü mərhələdə sağlam uşaqlarla birlikdə bir məktəbdə eyni sinifdə olacaqdır. Bunlar olacaq inklüziv təhsilin mərhələləri. Ümid edirəm ki, hər biriniz üçün aydındır. Və bu gün sual düşən digər bir hissəyə toxunacağıq ki, demək olar ki, 80%, 90% müdaviilərim dedi ki, bu hissədən sual düşmüşdür. Müəllimlər, inklüziv təhsil neçə mərhələdən ibarətdir? Bəli. 4 mərhələdən ibarətdir. Doğru təxmin etdiniz. Bəs inklüzivlik nə deməkdir? Dedik ki, sağlamlıq imkanlarından asılı olmayaraq təhsilin bütün uşaqlar üçün əl çatan olmasıdır. Bəs gəlin görək inklüziv təhsildə neçə yanaşma var? Əzizlərim, inklüziv təhsildə 2 yanaşma var. Tibbi və sosial model. Deməli, inklüziv təsir 4 mərhələdən, 2 yanaşmadan ibarətdir. Mərhələlərini biraz bundan əvvəl izah etmişdik. Bəs gəlin görək yanaşma hansıdır? Var tibbi yanaşma, var sosial yanaşma. Tibbi model, sosial model. Tibbi modeldən ən əsərdə tutulur. Sosial modeldən ən əsərdə tutulur. Tibbi modeldə, yolu dilə desəm bilirsiniz, encə baxırlar. Yəni buna bir xəstəlik kimi baxırlar xəstəlik kimi baxırlar. Amma sosial modeldə belə deyil. Sosial modeldə müasir dövrdə beynəlxalq və yerli hüquqi sənədlər ələlliyi olan insanlara xəstə kimi deyil, sağlamlıq imkanları məhdud insan kimi baxmağı tələb edir və bu da sosial modeldə öz əksini tapır. Deməli, biz qeyd etdik ki, inklüziv təhsildə hansı yanaşma, hansı model var? İki yanaşma tibbi model və sosial model. Hansını da ələllilik olan uşaqlara sağlamlıq imkanları məhdud olan uşaqlar kimi baxmağı tələb edir. Deyəcək ki, həmçinin burada xəstə kimi deyil. Təbii ki, bu olur nə ide, sosial modeldə. Amma desək ki, burada xəstə kimi axı artıq baxmağı tələb edir. Məsələn, burada deyirik ki, də, ə, artıq cəmiyyətdə dəyişməz olaraq qalır bu olacaq tibbi modeldə. Yəni sosial modeldə birgəliyin inkişaf edir. Sosial modeldə artıq sağlamlıq imkanları məhdud olan uşaqlara xəstə kimi baxmırlar, əlilliyi olan uşaqlara yəni xəstə kimi baxmırlar, birgəliyin inkişaf edir. Sosial modeldə qısacası hər bir uşağın dəyərli olması və olduğu kimi qəbul olunması birgəliyin, sosiallığın inkişaf etmesidir. Həmçinin burada uşaqların ünsiyyətinin daha da formalaşmasıdır. Hər bir uşağın dəyərli olmasıdır, hər bir uşağın özü və ətrafı tərəfindən artıq belə deyək də həmin xüsusiyyətləri, həmin o ehtiyaclarını müəyyənləşdirilməsidir. Bunlar nə idi olacaq? Bunlar sosial modeldə. Amma desək ki, qüsurlu olmasıdır, cəmiyyətdə dəyişməz olaraq qalmasıdır, xəssə kimi baxmasıdır əlilliyi olan uşaqlara. Təbii ki, bu olacaq tibbi modeldə. Yəni tibbi modeldə xəstə kimi baxırlar əlillik olan uşaqlara, tibbi modeldə sağ əlillik olan uşaqlara sağlamlıq imkanları məhdud olan uşaqlar kimi deyil, onlara xəstə kimi baxırlar, qüsurlu olması ilə xarakterizə olunur. Cəmiyyət burada dəyişməz olaraq qalır və burada e, belə deyək də artıq əladdə üstündə uşağın qüsurlu olması ön planda olur və sosial modeldə necə baxdı? Sosial modeldə əlilliyi olan uşaqlara, artıq sağlamlıq imkanları məhdud olan uşaqlar ə, çərçivəsindən baxdı. Birgəlik inkişaf etdi. Hər bir uşağın dəyərli olduğu inkişaf etdi. Əzizlərim, diqqət yetirdiniz, inklüziv təhsil haqqında necə geniş danışdıq? Əgər siz belə geniş danışsaz, əgər siz əhatəli şəkildə cavab versəz, niyə də müsahibə mərhələsində uğur əld etməyəsiniz? Müsahibə mərhələsindən uğur əld etmək üçün əhatəli danışmaq lazımdır. İnklüziv təhsil nəyə deyilir, öyrəndik, mərhələlərini öyrəndik və inklüziv təhsildə olan yanaşmalara toxunduq. Ümidvaram ki, hər biriniz üçün faydalı oldu. Yenidən vurğulayıram, müsahibə qruplarımızda həftənin 1-ci gündən etibarən dərslərimiz başlayacaqdır. Müsahibə dərslərimizə iştirak etmək üçün yerlərimiz məhdud olacaq. Əreysə vaxt itirməyin. 051 580 94 28 nömrəsinə müraciət edərək məktəbə qədər müsahibə dərslərinə iştirak etməyinizi bildirin. Müsahibə qruplarımıza daxil ola bilərsiniz. Müsahibədən uğurla keçmək üçün müsahibə dərslərimizdə hər birinizdən görüşərik. Sağ olun, sağlamlıqla qalın.